Azərbaycanda 25 yaşlı oğlan öldürülüb. Meyit hissələrə bölünərək 3 rayonda basdırılıb. Qətl hadisəsi Masallı rayonunda baş verib. Məlumata görə 2018-ci il dekabr ayında Cəlilabad rayonu Göytəbə şəhərində Qasımovun yaşadığı mənzildən televizor və oyun aparatı uğurlanıb. Hadisəni törətmiş Teymur Məmmədov və Cəlilabad sakini əvvəllər məhkum olunmuş Əli Əkbərli tutulub. Onun həm yerlisi Sahib Mahmudov isə müəyyən edilib. Bir müddət sonra, bu ilin yanvar ayının 28-də Mahmudovun yaxınları polisə müraciət edərək onun itkin düşdüyünü bildirib. O, həmin gündən itkin düşmüş şəxs kimi axtarışa verilib. Bu il martın 28-də Ələkbərlidən narkotik maddə götürülüb və o tutulub. Onun ətrafında aparılmış əməliyyat tədbirləri nəticəsində Ələkbərlinin yanvarın 25-də Masallı rayonunda yerləşən Adu Piramida istirahət mərkəzində Mahmudov bıçaqla qətlə yetirdiyi məlum olub. Məlum olub ki, Ələkbərli meydi Altay Ağamalızadə adlı tanışının köməyi ilə avtomobilə qoyaraq Neftçala rayonuna aparıb. Orada meyit yandırılıb. Meyidin tam yanmadığını görən Ələkbərli və Ağamalızadə cəsədi avtomobillə İmişli rayonuna aparıb. İmişli rayonunda meyit balta ilə hissələrə bölünüb. Həmin şəxslər meyidin hissələrini İmişli, Cəlilabad və Yardımlı rayonların ərazilərində basdırıb. Hazırda Ağamalızadə və Ələkbərli saxlanılıb. Onlara qarşı cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi açılıb. Araşdırmalar davam etdirilir. Mənbə report.az saytından.